İndi isə sıra gəlib çatdı anonsunu etdiyimiz xəbərə. Yeni ili əsl qış ab havasında qarşılamaq istəyənlər təbii ki, bölgələrə üz tutacaqlar. Xüsusilə qışı daha sərt keçən rayonlar bu ərəfələrdə daha cəlb edici olur. Bu mənada ölkənin şimal bölgəsinə böyük bir axın olacağı gözlənilir. Çünki o tərəflərdəki istirahət mərkəzlərində demək olar ki, boş yer yoxdur. Artıq sabahdan bayram günləri başlayır. Ölkənin şimal bölgəsində yerləşən hotel və istirahət mərkəzlərindəki yerlərsə çoxdan bron edilib. Bir həftə bundan öncə yerlərimiz tam bron olunub. Turistlərimiz üçün paket təşkil eləmişik. Qiymətlər 150 manatdan 300 manat arasında dəyişir. Hazırda yer yoxdur. Ayın 5-inə qədər tam yerlər tutulub. Yanvar ayın 4-ünə kimi demək olar ki, bütün yerlər hamısı satılıbdır, bronlar çoxdur. Tələbatın çoxluğu qiymətlərə də təsir göstərib. Əvvəlki günlərlə müqayisədə müşahidə olunan bahalıq bir tərəfdən tətbiq edilən say məhdudiyyəti, digər tərəfdən isə qonaqlar üçün təşkil edilən müxtəlif şov proqramlarla bağlıdır. Bildiyiniz kimi bayram qiymətlərində müəyyən qədər artımlar müşahidə olunur. Bu da buna səbəb olaraq da biz bayram tədbirlərinin keçirilməsi, yemək xərcləri və digər xərclər və qoyulan müəyyən say məhdudiyyəti ki, bu da qiymət artımına artılmasına gətirib çıxarır. Dünya təcrübəsində də, xüsusilə bayram günlərində tətil ərəfəsində bu kimi hallar rast gəlmək mümkündür. Lakin bu daimi prosedur deyildir. Təbii ki, bayram günləri bitdikdən sonra yenə də qiymətlərin azalması müşahidə olunacaqdır və öz qaydasını dönəcəkdir. Qeyd edək ki, qonaqların istirahətinin daha sağlam mühitdə keçməsi üçün nəzarət tədbirləri də diqqətdə saxlanılır. Dövlət Turizm Agentliyi bayram günlərində monitorinqlərini davam etdirəcək. Emin Vaqifoğlu, Nərgiz Elmanqızı, Space Xəbər, Quba.